Amblopiya görmə tənbəlliyidir. Gözdə və yaxud da görmə sinirində heç bir patoloji dəyişiklik olmadan hər iki gözdə və yaxud da gözlərdən birində görmənin kəskin aşağı olmasıdır. Amblopiya səbəbləri refraksiya pozğunluqları, çəp gözlük və anadan gəlmə və yaxud da qazanma olaraq gözün struktur dəyişiklikləri ola bilər. Erkən aşkar olunması, erkən müayinə burada mütləqdir. Xüsusi olaraq valideynlər tərəfindən ilk bir yaşa kimi uşaqların müayinəsi qaçılmazdır. İlk 6 ayda olunmuş müayinə uşaqlarda erkən kataraktan, anadan gəlmə kataraktan, anadan gəlmə qapaq düşüklüklərinin, tozun, yəni anadan gəlmə glaukomanın və yaxud da refraksiya pozğunluqlarını aşkar etməyə imkan verir. Və bunların erkən aşkar olması, gələcəkdə müalicənin daha müsbət yöndə olması və müalicənin daha effektiv olmasına şərait yaradır. Diagnostika burada amblopiyanın müalicəsində müsbət nəticələr əldə etməyə imkan verir. Gecikmiş nəticələr isə ümumiyyətlə amblopiyanın müalicə olması mümkünsüz belə göstərir. Hətta əməliyyat olunsa belə. Yəni 3-5 yaşında əgər anadan gəlmə katarakt da varsa, 3-5 yaşında əməliyyat olunmaq belə gələcəkdə amblopiyanın aradan götürülmür və bütün ömür boyu amblopiya qalır. Ona görə burada bütün məsuliyyət valideynlərin üzərinə düşür. İlk 1 yaşa kimi və yaxud ilk 6 ayına kimi müayinə olunmaq burada mütləqdir. Erkən aşkar olmuş amblopiya gələcəkdə müsbət nəticələrə gətirib çıxarır və müsbət 100% görmə ilə belə xəstənin müalicə olmasına səbəb olur.